Milli Hidrometeorologiya Xidmətinin iyulun 28-i saat 10-a olan məlumatına görə öncədən xəbər verildiyi kimi bölgələrdə qeyri-sabit hava şəraiti davam edib. Bəzi yerlərdə arabir leysan xarakterli yağış yağıb, şimşək çaxıb. Ayrı-ayrı yerlərdə yağıntılar intensiv və güclü olub. Şimal-qərb küləyi sarı xəbərdarlığa uyğun olaraq Şirvanda saniyədə 16 metr, Cəlilabadda 17 metr, narıncı xəbərdarlığa uyğun olaraq isə Bakıda və Abşeron yarımadasında saniyədə 22 metrədək güclənib.